İqtisadi əməkdaşlıq təşkilatı turizm nazirləri Şuşaya səfər edib, səfər çərçivəsində rəsmilər Erməni vandallığına məruz qalan tarixi abidələri öz gözləri ilə görüblər, onlara bununla bağlı məlumat verilib. Səfəri izləyənlər arasında əməkdaşımız Şöhret Eyvazov da var. İndi o bizə canlı bağlantıda daha ətraflı məlumat verəcək. Salam Şöhret. Buyurun, söz sizdədir. Salam Aydan. Dədiniz kimi İslam Əməkdaşlıq təşkilatı üzv ölkələrinin turizm rəhbərlərinin azad edilmiş ərazilərə səfəri davam edir. Bir qədər bundan əvvəl onlar aşağı və yuxarı Gövər Ağaməscitlərində doldurdular və orada həm şuşada, həm də ümumiyyətlə Qarabağ ərazisində Erməni ordusunun milli mədəni abidələrimizə qarşı törətdiyi terrorizm aktları haqqında, təcavüzcülük siyasəti haqqında ətraflı məlumatlar verildi və biz ətraf daha ətraflı məlumat almaq üçün ötrür. Dövlət Turizm Agentliyinin sədri Nəmir Quluzadiyə müraciət edəcək. Nəmir müəllim əsas tədbirin əsas məqsədi və mahiyyəti nə idi? Zəhmət olmasa tamaşaçılarımıza qısa məlumat verin. Bu tədbir Turizm Nazirlərinin 11-ci sessiyası çərçivəsində baş tutur. 27-29 iyun tarixlərində Azərbaycan bu tədbiri qəbul edib və təxminən 36 dövlətinin nümayəndələri nümayəndə, nümayəndə heyətləri Azərbaycanı təşrif buyurub. 200-ə yaxın qonağımız var. Onlardan çoxu bu gün Qarabağdadır. Biz əsas məqsədimiz, yəni konfransda da əsas məqsədlərdən bu, bu bundan ibarət edir ki, İslam mədəni irsini, İslam ölkələrinin mədəniyyətini, tarixini və s. təbliğ edərək turizmin inkişafına nail olmaq. O cümlədən əlbəttə ki, işğaldan azad edilmiş Azərbaycan ərazilərindən söhbət gedir ki, Slav əməkdaşlıq təşkilatı hər zaman Azərbaycanı dəstəkləyib. Bu məsələdə də bizim ə, deməli müharibəmiz zamanında, yəni ə, vətən müharibəsi zamanında dəstək olublar. Ondan öncə də müxtəlif rezolyusiyalar qəbul ediblər, sənədlər, sənədlər vəsait qəbul ediblər, bizi dəstəkləyərək, dəstəkləyərək. İndi də artıq onlar Şuşadadlar, görürlər bunun nəticəsini və əlbəttə ki, ə, burada turizmin inkişafı üçün dəstək ə, olacaqlarını bildirirlər qatı qadın ki səfərlərə davam edir. Qala ərazisinə və digər görkəmli yerlərə onlar gəzəcəklər, baxacaqlar və biz inanılıq ki belə səfərlər Azərbaycanın turizm potensialının üzə çıxmasında böyük rol oynayacaq. Reportaj hazırlamışıq, bizimlə qalıb izləyə bilərsiniz. Şöhret, bir sualım da olacaq. İslam Əməkdaşlıq Təşkilatının turizm nazirlərinin bundan sonra hansı şəhərlərə səfəri nəzərdə tutulub? Biz sualı Cana müəllimə ünvanlayacaq. Cana müəllim, bu səfərdən başqa digər ərazilərdə səfərlərin olması gözlənilirmi? Buyurun. Bu bir günlük səfərdir. Səfərimiz Füzuli hava limanından başlayıb Şuşa şəhərinə gəlmişik. Əlbəttə ki, indi iki tərəfli biz danışıqlar aparmışıq. Burada 7 ölkənin turizm naziri var. Məsələn, Özbekistanın baş naziri, baş nazir müavini var. Digər ölkələrin turizm nazirlərinin müavinləridir. Biz danışmışıq ki, mütəmadi olaraq iki tərəfli qaydada həmən ölkələrin nümayəndə dələri Azərbaycanə səfər edəcəklər, Şuşaya gələcəklər və burada konkret olaraq hansısa bir e, layihələrin üzərində, bu günlərin danışdığımız layihələrin üzərində gələcəkdə işlər aparılacaq. Bir də təşəkkür edirəm. Biz də bir daha ümid edirik ki, belə səfərlər Azərbaycanın e, turizm cənnəti olan Azərbaycanı dünya daha dərindən tanıyacaq. Çox sağ olun Şöhret, sizə və müsahibinizə ətraflı məlumata görə təşəkkür edirəm.